Axşamınız xeyir. Mart ayının 14-ünə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara-bir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə 0-5 dərəcə Şaxda, gündüz 7-12 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən, Gədəbəy rayonlarında yağınsız olacağı gözlənilir. Termometrlər gecə -5-10, gündüz 2-7 dərəcə istini göstərəcək. Qarabağ və Qərb zonasında havanın yağınsız olacağı bildirilir. Belə ki, Qazax, Gəncə, Goranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında gün ərzində yağmursuz hava şəraiti müşahidə ediləcək. Gecə 3 dərəcə Şaxtadan 2 dərəcədək isti, gündüz 9-13 dərəcə isti olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda gün ərzində yağınsız keçəcəyi gözlənilir. Hərarət gecə 0-5 dərəcə Şaxda, gündüz 7-12 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə Şaxda, gündüz -0-5 dərəcə arasında dəyişəcək. Mərkəzi Aranda yağmursuz hava şəraiti müşahidə ediləcək. Sinoptiklər gecə 0-5 dərəcə isti, gündüz müsbət 9-13 dərəcə olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada gün ərzində yağınsız olacağı bildirilir. Temperatur gecə 1 dərəcə Şaxtadan 2 dərəcədək isti, gündüz müsbət 7-12, dağlarda gecə 0-3 dərəcə Şaxda, gündüz 5-7 dərəcə isti arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, günün müəyyən saatlarında yağış yağacağı gözlənilir. Gecə müsbət 1-3, gündüz 6-8 dərəcə isti olacaq. Gəncə şəhərində yağmursuz keçəcəyi gözlənilir. Qərb küləyi əsəcək. Termometrlər gecə -2, gündüz 8 dərəcə istini göstərəcək. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Həyatı kiçik bəhanələrə sığdırmayıb, dəyərləndirərək zövq alın. Sağ olun, salamat qalın.